400 min manatlıq toy etməsi ilə gündəmə gələn tanınmış bloger Aysel Şükürova ikinci dəfə boşanır. Mətbuat.az bildirir ki, Aysel Şükürova əri Oqtay Əhmədovdan ayrılıb və artıq rəsmi boşanma üçün məhkəməyə müraciət edib. O, İnstagramdakı 1 milyon 100 minlik profilində əri ilə birgə olan bütün fotolarını silib. Qeyd edək ki, Aysel Şükürova, Bakı Liftəmir İstihsalat Birliyinin keçmiş rəhbəri Qüdrə Şükürovun qızıdır. Qüdrə Şükürov haqda 2018-ci ildə küllü miqdarda pul mənimsəmə və vəzifə səlahiyyətlərindən suistifadə maddələri ilə cinayət işi başlanılıb. Xatırladaq ki, blogerin birinci həyat yoldaşı Elşən Əsgərli ilə Nərimanov məhkəməsində çəkişmələri olmuşdu. İttihama görə Elşən Əsgərli Oqtayı döymüşdü. Ölkədə və dünyada baş verən ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olun. Bu videonu bəyənin və şərh yazın.